Bakıda 2019-cu il istehsalı 1917 filminin təqdimatı olub. Müxtəlif nominasiyalarda Oscara namizəd göstərilən ekran işinin qala gecəsi Amerika Birləşmiş Ştatlarında keçirilib. 100 milyon dollar büdcəsi olan layihənin indiyə qədər nümayişindən 205 milyon dollar gəlir götürülüb. Media nümayəndələri üçün qapalı keçən təqdimat mərasimi gözlənildiyindən də maraqlı olub. Tamaşaçıları əsgər geyimində olan şəxslər qarşılayıb. Onların əllərində Birinci Dünya müharibəsi zamanı istifadə olunan tüfənglər olub. Təqdimat məkanı əsl döyüş meydanını xatırladan dekorasiya ilə bəzədilib. Şou proqram təşkil olunaraq filmdən musiqilər təqdim edilib. Ekran işinin rejissoru 007 Skyfall filmi ilə məşhurlaşan Sam Mendes-dir. Filmin ssenarisi kino rejissorundan birgə Christy Wilson Kearns-ə həvalə edilib. Ekran işində George Mackey, Dean Charles, Chapman Mark, Benedict Cumberbatch, Andy Apollo, Daniel Mack kimi aktyorlar rol alıb. Birinci Dünya müharibəsinin məhdələri mövzudur ki, ora tez-tez müraciət olunmur, amma bu qədər maraq doğurubsa çox güman, çox yaxşı film. Qızıl Globus mükafatını qazandı yaxşı film kimi. Oscar qazanmaq şansları böyükdür. Sinematograf var, belə deyək, quruluşçu operator, bizdə belə Roger Dickens var, məşhur quruluşçu operatordur. Görüntü yönetməndir türkçilər buna. 18 dəfə səhvləmsə Oscara namizəd göstərilib, bu da 19-cusudur. Və montajçısı haqqında eşitmişəm ki, montajçısı Christopher Nolan'ın montajçısıdır və onun çəkdiyi bütün filmlərində oynan işləyib. Hal-hazırda məhz bu filmə görə onun çəkdiyi Tenet filmindən imtina edib bu filmdədir. Filmdə hadisələr 1917-ci ildə Birinci Dünya müharibəsi zamanı baş verib. Tarixi döyüş və dram janrlı layihənin süjet xətti də maraqlıdır. İki əskər düşmən ərazisini keçərək yüzlərlə əskərin ölümünün qarşısını almaq üçün komandirə gizli mesaj çatdırmalıdırlar. Qeyd edək ki, ekran işi ən yaxşı dram filmi və ən yaxşı ssenari nominasiyalarında Qızıl Qlobus alıb. 1917 hal-hazırda Oscarın əsas favoriti sayılır.